Şəhidimiz Süleyman Qarayevin həyat yoldaşına göndərdiyi videoya xanımının təsirli paylaşımı yenə hər kəsi kədərləndirdi. Biz üçümüz bir Süleymanıq. Süleymanın nəfəsi, sevgisi, dünyasıyıq. Atamız bizim üçün gedib cənnətə. Orada nələr hazırlayır daha bilmirik. Amma əminəm yenə gözəlliklər peşində. Elə hiss edirəm ki, işləyir cənnətdə. Mən də dünyada övladlarımızı böyüdəcəm. Sonra cənnətdəki evimizə köçəcəyik. Sonunda qovuşacağıq. Sonunda.